Elə döndün, elə baxdın ki, dumduru göy üzündə qəfil ildırım çaxdığı tək elə çımxırdın ki, elə çaxdın ki, dodaqlarının səngərindən çıxan o sözləri iti uclu ox kimi elə sancdın ki, sinəmə ah kimi bir səs fışqırdı içimdən. Adamın Allahı olar. Sən getdin, sən getdin, amma ürəyimə ox sancılmış kimi donub qaldım yerimdəcə. Birdən mənə elə gəldi ki, ürəyimin qanı axır damcı-damcı. Tabım çatmasa da bu ağır dərdə çevrilib baxdım bir təhər. Gördüm ki, biraz əvvəl saçından bir tel ayrılıb, qıvrılıb qalıbmış yerdə. Yenə mənə elə gəldi ki, hər tərəf qıpqırmızı qandı, qan. Qan axır hər dalanda, tində. O telin də bir əfi ilan kimi qıvrılıb yatıb qan içində. Arxanca öz-özümə adamın Allahı olar dedim bir daha. Amma sənin Allahın hardaydı? Bu qədər zalımlıq heç yaraşardımı Allaha? Allahı olanın ürəyi daşdan olmaz, yarağı qılıncdan olmaz. Allahı olan heç zaman, heç zaman adamı bir əfi ilan kimi çalmaz, çalmaz. Allahı olan heç zaman, heç zaman adamı bir əfi ilan kimi çalmaz, çalmaz. Allahı olan adamı bu hala salmaz. Allahı olan adamı bu hala salmaz.